Salam sosial şəbəkə izləyiciləri. Məlumdur ki, Azərbaycanda koronavirus ilə əlaqədar dövlət muzeylərinin fəaliyyəti müvəqqəti olaraq dayandırılmışdır. Ağşəbədi Regional Mədəniyyət İdarəsi Ağdam rayon Tarix-Yaşınacaq Muzeyi kollektivi olaraq sizə muzeyimizdə qorunub saxlanılan eksponatlar haqqında məlumatlar verəcək. Ağdam Çölək Muzeyi. Ağdam Çölək Muzeyi 1983-cü il 25 Noyabr tarixində ilk ziyaretçilərini qəbul etmişdir. 2800-ə yaxın eksponatı olan həmin muzey SSR-də tək dünyada 3-cü bir muzey olaraq fəaliyyətə başlamışdır. Gördüyünüz bu fotoşəkillər muzeyin ümumi görünüşünə aiddir. Muzey binası göründüyü kimi 3 hissədən ibarət olmuşdur. Bu fotoşəkildə muzeydə qorunub saxlanılan müxtəlif növ çölək nümunələridir. Bu fotoshop ilə təxıl denələrindən hazırlanmış Azərbaycanın xəritəsidir. Muzeyin ən dəyərli eksponatlarından olmuşdur. Muzeyin ən qədim eksponatlarından II Dünya Müharibəsi zamanı Sankt-Peterburq şəhərinin mühasirəsi vaxtı blokada çörəyi adlandırılan Galina Kanaeva tərəfindən o dövrdə öz payına düşən 125 qramlıq qara çörəyi saxlayaraq Ağdam Çöləş Muzeyinə bağışlanmışdır. 7000 ilə yaşı, 7000-ə yaxın yaşı olan buğda dənələridir. Arxeoloji qazıntılar zamanı Əfəddi kənd ərazisində Çalağın təpədə aparılan qazıntılar zamanı arxeoloq İdial Nərmanov tərəfindən tapılmışdır. Bu ağaslan hazırlanma həvəş dəstədir. Muzey binası 93-cü ildə Ağdam rayonu işğal edilən zaman Ermənlər tərəfindən atlan mərmərlər zamanla tamamilə dağıdılmışdır. Göründüyü kimi muzeyin dağıdılmış vəziyyəti muzeydən heç bir eksponat çıxarıla bilməmişdir. Tamamilə Erməni faşistləri tərəfindən dağıdılmışdır.